təqdim edeyim. Kərimova Sevda Mövsüm qızı. Sevda xanım, siz Kanal 1'e müraciət elədiniz ki, problemlərlə üzləşmişəm və bu problemləri sizin media vasitəsilə işıqlandırmaq istəyirəm. Nədir sizin probleminiz? Mənim problemim, mən tənha qadınam, yoldaşımdan ayrılmışam 2019-cu ildə. İki evladım var, bir qız, bir oğlan. Özüm kirayədə yaşayıram, dövlət xəstəxanasında işləyirəm, 320 manat əmək haqqı alıram. Əlavə olaraq da iki uşağa ayda 150 manat aliment alıram. 150 manat? Bəli, 150 manat. Almalıyam iki uşağa 320 manat. Amma qarşı tərəf alimenti ödəmədiyi üçün ayda 150 manat aliment alıram. Tam ödəmir? Tam ödəmir, xeyr. Yaxşı, bax, belə bir şey deyək. Ümumiyyətlə, alimentin qaldırılması ilə bağlı məhkəməyə müraciət eləmişsiniz? Mən məhkəməyə dəfələrlə icraya müraciət eləmişəm ki, mənim işimə baxılsın. Amma 2 ildir bu aliment məsələsini uzadırlar. İcrada baxmırdı, adiyyatı orqanlarda baxmırdı. Sonra iş məhkəməyə getdi. May ayından bu proses uzanır. Hər dəfə, hər prosesdə qarşı tərəfə vaxt verirlər, məhkəməni uzadırlar. Növbəti məhkəməm olacaq oktyabrın 6-sı. Sevda xanım, gəlin bir balaca sizin ailənizdən boşanmanızın səbəbini bilmək istəyirik. Ki, nə səbəbə siz ailədən boşandınız, həyat yoldaşınızdan boşandınız? Səbəblər nə idi? Çünki mən sizdən çəkiliş öncəsi biraz söhbət etdim və təbii ki, mən istəyərdim ki, bunu ictimailəşdirək ki, insanlar ümumiyyətlə ailə quran zaman ailə qurduqları insanları, yəni belə deyək, seçdikləri həyat yoldaşlarını yaxşı tanısınlar. Siz ailədə şiddət var idi. Hər gün şiddət, hər gün şiddət. Yəni səbəbsiz yerə döyülmələr, söylmələr, təhqirlər. Ailədə, yəni o şiddətə görə dəfələrlə anama, atama müraciət eləmişəm ki, yəni nə qədər ki üzr istəyirəm, evladım yoxdur. Ayrılım. Anam atam razı olmurdu ki, qohum əqrəbə nə deyər, dost tanış nə deyər. Yəni özün istəyib özün gəlmisən, ailə qurmusan. O səbəbdən anam atam razı olmurdu ayrılmağıma. Amma hər gün anam da gəlirdi, görürdü ki, əlim qırılıb, qolum qırılıb, gözlərimin altı göngü. Yəni mən 2 il orada ailələ oldum. 2 il mən ancaq gözü finqallı, gözümün altı göy, əlim qolum qırıq. Yəni əllərimdə də hər yer alçalmalar, təhqirlər. Yəni, o evdə özümü bir insan kimi, yəni mən insan kimi özümü hiss eləmirdim. Bir qul kimi, bir nə bilim, yəni qadına qarşı o qədər təhqirlər, alçatmalar, şiddətlər, yəni insan yaşamaq istəmirdi də bir sözlə. İki övladınız var, əkiz övladlarınız var. Bəli, bir qız, bir oğlan. Və əkiz övladların sağlamlığı və yaşam üçün siz ayaqdasınız. Bəli. Hal-hazırda da onların həm tərbiyəsi ilə məşğul olursunuz, həm də ki, onlara görə siz işləyirsiniz, çalışırsınız. Amma bir sıra problemlə üzləşmişsiniz. Mənə də maraqlıdır ki, sizin problemləriniz boşandınız, həyata davam edirsiniz və təbii ki, məcburiyyətdən olub bu. Amma indi hal-hazırda yaşadığınız problem nədir ki, bax o problemi siz artıq deyəsən, illərlə yaşayırsınız. Artıq bu problem, mən ayrıldıqdan sonra problemlərim başladı. Mən evlatlarımı dolandırmaq üçün işləməli idim, pul qazanmalı idim. Mən öz köynə işlədiyim dövlət xəstəxanasına müraciət elədim. Sağ olsun baş həkimimiz məni işə qəbul elədi. Əmək haqqım 320 manat idi, 320 manat əmək haqqı alırdım. Və işləmək üçün təbii ki, evlatlarımı dövlət bağçasına qoymalıydım. Kiraya qaldığım evin ərazisində 172 saylı bağçaya müraciət elədim direktor müavini Gövhər xanıma. Başa saldım ailə problemim, dedim tək qadınam, 2 evladım var,
ki uşağı 150 manat aliment alıram, işləmək üçün mən uşaqlarımı xəstəxanaya gedirəm, işləyirəm. Uşaqlarımı da bağçaya qoymalıyam. Xanım mənə bildirdi ki, bizdə bir uşağın qəbulu üçün 500 manatdır. Rus sektoru üçün 100 manat, A sektoru üçün 70 manat. Ay ərzində. Ay ərzində o 500 manatdan əlavə 500 manat bir uşağın qəbuludur bağçaya. Dövlət bağçasına. Bəli. Amma aylıq əgər istəyirsə Rus sektoru 100 manat. Xanıma bildirdim ki, bəs nəyə görə Rus sektoru 100 manatdır? Dedi, bizdə belədir. Xanıma bildirdim ki, yəni mən Rusiyada böyümüşəm, Rusiyada təhsilimi almışam, özüm rus dilində oxumuşam deyə bu uşaqlarla da məndən başqa məşğul olan bir ikinci insan yoxdur. Mən iki evladımdan tək yaşayıram kirayədə. Təbii ki də bu uşaqların gələcəkdə təhsili ilə mən məşğul olmalıyam. Ona görə də xahiş elədim ki, yəni rus bölməsinə götürsünlər. Daşı xanıma bildirdim ki, mən 320 manat əmək haqqımdır, təzə düzəlmişəm işə, heç 2-3 gündür getmirəm də. Heç mənim aylıq gəlirim 500 manat deyil də. Yəni, olarmı ki, mən 500 manat 2 uşağa şirinlik ödüyüm, siz bağçaya götürün uşaqları. Axı, sənin aylıq ümumi gəlirin və yaxud da həm aliment, həm maaş. Mən borç alıb. Yəni, 500 manat eləmir. Sən necə dövlət bağçasına şirini kimi 2 uşağa qəbul üçün 500 manat verirsən? Dedi, ona razı olmadı. Dedi, yox, bizdə belədir, bir uşağa 500 manat. Aylıq da ki, 70 manat Azərbaycan sektoru, 100 manat da Rus sektoru. Mən durdum, gəldim, getdim icraya, Bakıbaş icrasına müraciət elədim. Sağ olsun, orada bir müəllim var idi, Allah onun köməyi olsun. O mənə kömək elədi, ərzəmi qəbul elədi. Səhərsi gündə mənə zəng gəldi ki, bəs evlatlarımız bağçaya qəbul olunub. Pulsuz? Pulsuz, parasız, bəli, heç bir təmənnasız, pulsuz, parasız, Allah köməyi olsun. Amma yenə də Rus sektoruna götürmədilər, yenə də As sektora götürdülər. Çünki orada aylıq hər uşaqdan, bir uşaqdan 100 manat alınır Rus sektoru üçün. Mənim də təbii ki, o pulu ödəməyə imkanım olmadığı üçün As sektora qoydular. Amma yenə də mən iki müəllimə, bir texniçka hər ay imkanım çatdığı qədər hörmətlərini eləyirdim. Arada konfet alıb aparırdım, piçeniyə də alıb aparırdım. Müəllimə də istər-istəməz uşaqla təmasda olur. Yəni, bacardığım qədər köməkli, yəni, hörmətimi eləyirdim. Dəyər verirdim, bəli, ad günləri olurdu, hədiyələrini. Amma kifayət qədər də maaş alırlar. Yəni, o dəyərə də gərək yox idi. İndi müəllimələr günü olurdu, hörmət eləyirdim. Ad günləri olurdu, hansısa bir kiçik hədiyə alıb verirdim. Nə bilim, arada konfet alıb aparırdım. Halbuki, yəni, mənim aylıq gəlirim, yəni, evimə ayda o qədər pul gəlmirdi. 150 manat aliment alıram ki, uşağa 320 manat da mənim maaşımdır. Yəni, mənim maaşımdan əlavə işimdə heç bir yəni, əlavə pulum yoxdur, gəlir yerim yoxdur. General Mayor. Selamı, para tazamak. Ve diğer askerler. Ve diğer askerlerle. Birlikte. Birlikte. Şehadet. Şehadet sepetatmışım. Vatan sağ olsun. Vatan sağ olsun. Ben buradan təhsil nazirinə Emin Əmrullayev müraciət eləmək istəyirəm ki, çox xahiş eləyirəm. Yəni, mən tək qadın kimi, tək qadın iki evlat böyüdürəm. Maddi cəhətlərim də olduğu üçün, yəni mən evlatlarımı bağçaya düzəldə bilmirəm. Mənə bir köməklik görsətsin, yəni mən pulsuz evlatlarımı məktəbə qədər hazırlığa bağçada qəbul eləsinlər. Çox-çox xahiş eləyirəm. Hal-hazırda hansı problemlə üzləşmisiniz? Mən bugün səhər evlatlarımı götürdüm, bağçaya yaxınlaşdım ki, uşaqları bağçaya qoyun. Bağça direktorunun köməkçisi mənə bildirdi ki, sizin evlatlarınızı biz bağçadan çıxartmışıq. Amma halbuki mən heç bir ərizə yazmamışam ki, evlatlarımı bağçadan çıxardıram. Qeyri-rəsmi evlatlarımı bağçadan çıxardıblar. Mənə xəbərdarlıq etməyiblər ki, valideyn kimi sənin evladını biz bağçadan çıxardırıq. Sizin ərizənizdə yoxdur? Nə, heç bir ərizə yazmamışam ki, mən uşağımı qeydiyyatdan çıxardıram. Sadəcə 2 ay bundan öncə bağça müəlliməsi zəng vurdu anama ki, bəs siz uşaqlar 5 yaşları tamam olacaq.
siz məktəbdə bağçada saxlayırsınız, yoxsa məktəbdən çıxardıb bağçadan çıxardıb məktəbə qədər hazırlığa qoyursunuz? Mən bildirdim ki, yəni mənim məktəbə qədər hazırlığa qoymağa imkanım yoxdur. Çünki mən işləyirəm, mənim evlatlarıma baxan yoxdur. Mənə bağçanın içində qoymaq sərf eləyir ki, səhər özüm qoyum, axşam işdən çıxanda da gəlim özüm götürüm. Gövhər xanım mənə bildirdi ki, biz avtomatik olaraq qeydiyyatdan çıxartmışıq. Yəni, heç bir ərzə, heç bir səbəb olmadan və onlayn növbəyə dayanmışam mən hal-hazırda rus bölməsi üçün 5-ci, 6-cı növbədədilər. Mənə bildirir ki, yer yoxdur. Bizdə yerlər may ayından dolub. May ayından yerlər necə dola bilər ki, onlayn növbə avqust ayında başladı. Uşa onlayn növbə başlamamışdan bunlarda rus bölməsinin yerlər dolmuşdu. Yəni, bu necə ola bilər? Əgər belə qanunla işləyirlərsə, qeydiyyat onlayndansa, onlayn başlamamış, bunlarda artıq yerlər dolub. Hal-hazırda da rus bölməsində görsədir ki, 5-ci, 6-cı sıradadılar və baxça direktorunun köməkçisi deyir ki, belə deyim də, yəni, deyir, mənim arxamda adam var, yəni, hara şikayət edirsən elə, Sən bilirsən, mən kimin adamıyam, mənim arxamda kim dayanır. Yəni, get hara şikayət edirsən elə, sən vabşi pul verməyən valideynsən, sən üçün heç aydı pul vermirsən, hörmət eləmirsən, müəllimələrə pul vermirsən. Yəni, mən indi durum... Bunları sizə kimdir? Gövhər xanım. Direktorun köməkçisidir. Mavinidir, köməkçisidir, bilmirəm. Bəs, ümumiyyətlə, qəbulla bağlı, ümumiyyətlə, siz baxça müdürünün... Qəbuluna düşməmişsiniz, yəni bu iradınızı bildirmək üçün. Baxça müdürü otağında gizlənir, çıxmır ortaya, həmişə Gövhər xanım qabağa verir. Yəni, bütün işlərini, pul haqqı hesabıdır, valideynlə pul almaqda hər bir şeyə Gövhər xanım baxır. Yəni, baxça müdürəsi çıxmır ortaya. Bəs bu Gövhər xanımın arxa dayağı kimdir belə? Valla, mən də bilmirəm. Yəni, siz necə əminliklə insanı təhqir eləyə-eləyə, Etikadan kənar danışa-danışa, uşaqların yanında qışqıra-qışqıra ki, sən bilirsən mən kimin adamıyam, mənim arxamda kimdir. Yandı. Mənə də maraqlıdır ki, yəni bu bağça direktorlarını, bu vəzifədə oturan, icra edən insanlar kimə belə arxalanıb dövlət bağçasından, yəni belə rüşvət xorluq, Rus sektoru üçün 100 manat, az sektor üçün 70 manat. Bu özəl bağça deyil. Ay ərzində. Bu özəl bağça deyil. Mənim imkanım olsaydı, mən elə bunları özəl bağçaya qoyardım, rahat. Bilərdim ki, evladım yəni, həqiqətən də orada təhsil alır, nəsə örgədilir. Ancaq bunların fikri puldur. Pul vermirsən, pul verməyən valideynləri belə gözüm çıxdıma salırlar, uşağımı qəbul eləmədilər. Yəni, heç bir səbəbsiz yerdə mənim ərzəm olmadan mənim evladlarımı bağçadan çıxardıblar. 3 illi bu uşaq o bağçaya gedir. Ümumiyyətlə, bir sual verim. Bağçada uşaqlarla rəftar necədir? Bu 4 ildə, bu 4 ildə, 3 ildə bu uşaqlar nəsə bir proqramla bir şeylər öyrənibmi? Şeirlər öyrənirlər. Yəni, müəllimələrinə narazı deyiləm. İki müəlliməsi var idi. Səbinə müəllimə, İlahə müəllimə. Yəni, çox mehriban xanımlardır. Yəni, mənim onlarda narazılığım yoxdur. Qrup müəllimələri, bəli, texniçkalar da çox yaxşı xanımdır. Yəni, onlardan heç bir narazılığım yoxdur. Uşaqlar da onları sevirdilər. Şeirlər öyrədirdilər. İndi də noyabr ayında 5 yaşları tamam olur. Məktəbə qədər hazırlığa mənim imkanım yoxdur ki, çıxardım, qoyum. Çünki o iki uşağa mən baxıram. Mənim anam xəstədir. 3 dəfə insult keçirdi. Aprel ayında anam təzyiqi qalxdı, yıxıldı, paraliç keçirdi, dili qatlandı. Mən gecə saat 3-də skoraya çağırmışam. Yəni, hal-hazırda anam yəni, o şəraitdə deyil. Yəni, sabah mənim üçün anam rəhmətə getsə, Mən elə ki, uşağının çöllərdə qalasıyım. Mən elə olsun, indi də çöllərdəyim. Yəni, mən vaxtında nə evimin pulunu ödəyə bilirəm, nə evladım üçün nəsə eləyə bilirəm. Yəni, mən 320 manatla nə eləyə bilərəm ki? Belə baxçıya hara gedirsən, ya gerək kimisə adamın olsun ki, ya işə götürsünlər, ya sənin işi nə aliment işinə baxılmır, nə baxça işinə baxılmır. Hörmətli şikayətçi, siz probleminizi bizə söyləmişdiniz və bu problemlə, bağçada olan problemlə bağlı
təhsil idarəsinə gəlmisiniz. Bəli. Hal-hazırda təhsil idarəsində hal-hazırda olmuşsunuz. Sizi necə qarşıladılar? Sizə nə dedilər? Probleminizlə bağlı nə yol göstərdilər? Hal-hazırda təhsil idarəsinin qarşısındayım. Görürsünüz ki, uşaqların ikisini də gətirmişəm. Çünki mən tək qadınam. Mənim uşağıma baxan yoxdur. Mən uşaqlarım 172 saylı bağçaya gedirlər. Rəsmi 3 ildir hal-hazırda, uşaq 3 ildir o bağçaya gedirlər. Noyabr ayında yaşları tamam olur. Bağçanın müəlliməsi mənə zəhv vurdu, bildirdi ki, uşağı qeydiyyatdan çıxardırsınız, yoxsa qeydiyyatda saxlayırsınız. Mən uşağı, özünüz görürsünüz, uşaq bir yerdə durmur. Mən gəlmişəm şikayətə, təhsil nazirinə müraciət eləmişəm. Təhsil naziri mənə bildirir ki, yaxınlaşın bağça müdürəsinə. Bağça müdürəsinin mavini yaxınlaşdım iki uşaqla. Mənə bildirir ki, sən pul verməyən valideynsən deyə mən qeydiyyatdan çıxartmışam, yaxşı eləmişəm. Mənim arxamda bilirsən kim dayanır, ged hara istəyirsən müraciət edir. Yaxşı, mən gəlmişəm təhsil nazirinə müraciət edirəm. Yazılı təhsil idarəsinə. Yazılı sürətdə ərizə də yazdım. Mənə bildirirlər ki, 15 gün ərzində bu məsələyə baxılacaq. Yaxşı, 15 gün ərzində mən evladımı kimin yanında qoyum? 15 gün mən işə getməyim, işdən qalım. Mən 4 gündə işə getmirəm. Uşaqlarıma baxıram. Bu uşaqları özümlə bağçaya aparıram. Özümlə gətirmişəm bura. Uşaq əsəbləri körlanır, psixologiyası körlanır, yorulur. Bəs bu qədər insafsızlıq olar. Mənim işimə kim baxsın? Mən kimə müraciət edeyim? Deyirlər, get korrupsiyaya müraciət elə. Yaxşı, təhsil idarəsi nəyə görə qurulub? Bu qurum nədən ötürü? Əgər bu qurum məni göndərir bağça müdürəsinin yanına ki, get araşdır, hansı səbəbdən sənin uşağı qeydiyyatdan çıxardıblar. Onda bunlar niyə burada otururlar? Nəyə görə maaş alırlar? Mən kimə müraciət edim? Bax, sual verirəm. Mən kimə müraciət edim ki, mənim uşaqlarımı qanunsuz olaraq bağçadan çıxardıblar. Heç bir rəsmi sənət olmadan, heç nə bildirmədən. Sizə də bildirmədən. Heç nə bildirmək. Avqust ayında yaxınlaşdım Gövhər xanımın yanına. Mənə heç nə demədi ki, sənin uşaqlarını qeydiyyatdan çıxartmışam. Onlayn növbəyə dayanmışam. 6-cı, 7-ci yerdə rus bölmə. Həmin bağçanın içində, asektordan rus bölməsinə onlayn növbəyə də dayanmışam. Gedirəm, bağça müdürəsi mavini məni qəbul eləmir. Bağça rus sektorunun müəlliməsi üstümə hücum çəkdi. Uşaqlarımın yanındakı vəbşə sən pul vermirsən, çıxartmışıq, yaxşı eləmişik. Heç adiyyəti olmayan söhbətə rus sektorunun müəlliməsi niyə gəlir, qarışır, hansı səbəbdən? Yaxşı, gəlmişəm təhsil idarəsinə. Bir insan məni səlahiyyətli bir insan düşüb gəlib qəbul eləmədi. Ərizə yaz, 15 gün ərzində baxılacaq. 15 gündə mən... Sizinlə telefon əlaqəsi saxlayan Eşqin bəy Eşqin müəllim... sonradan başqa bir valideynin tələbi ilə, təhriki ilə aşağı, aşağı düşdü, bəli. Mən dedim, yaxınlaşın gəlmədi, amma başqa bir şikayətçi gəldi, düşdü. Eşqin müəllim özü də... Amma en azından ona bir daha dediniz də. Yəni, Eşqin müəllimə dedim, Eşqin müəllim də məni yönəltdi ki, gedin, hansı səbəbdən sizin evladınızı bağçadan çıxardıblar, bağça müdürəsindən soruşun. Yaxşı, bəs onda bunlar təhsil idarəsi hansı məsələyə baxır? Mən onda kimə müraciət edeyim? Bağça müdürəsi də mənə deyir ki, müdürə vəbşə ortaya çıxmır. Gövhər xanımı verirlər qabağa, müdürənin direkt mavini. Gövhər xanım da mənə sinəsinə döyədə bildirir ki, mənim arxamda bilirsən kim dayanır. Kim dayanır? Bunların arxasında, bu direktorların, mavinlərin arxasında kim dayanır? Bağça 500 manat aylıq bir uşağın qəbuluna pul alırlar. Rus sektoruna aylıq 100 manat, 70 manat da as sektoru. Bunların bu stavkasıdır. Nədir, nədir? Mən ayda o qədər pulu ödəmirəm deyə. İki uşağa 140 manat ödəməliyəm. Ödəyirəm 60 manat iki uşağa. Yəni, mən pul vermirəm deyə. Sırf mənim uşağımı çıxardıblar. Mən kimə müraciət edeyim? Təhsil idarəsi baxmır. Bağça məni qapıdan qoğur. Uşaqlarım, bax, özümüz görürsünüz, əlim yesir qalıblar. İki uşaq, bax, mən o iki uşağı harda kimi yandı? Mən özümlə iş yerimə aparım o uşaqları. Mən kimin yanında saxlayım? Xanım, demək ki, mən bu məsələ ilə bağlı Təhsil Nazirliyində mətbuat xidmətinin rəhbəri Cəsarət bəylə əlaqə saxladım və dedi ki, siz 146... Mən 146-ya da müraciət eləmişəm. Müraciət elədiniz, nə cavab verdiniz? 146 da eyni sözü bilmirik, yaxınlaşın idarəyə, təhsil idarəsinə, ərizə yazın. Yaxınlaşdım təhsil idarəsinə, ərizəmi də yazdım. Eşqin müəllimlə də danışdım, Eşqin Məhərrəmovla da danışdım. Eşqin müəllim mənə bildirir ki, yaxınlaş səbəbini bağça direktorundan soruş. Yaxşı, bağça direktorundan soruşuramsa, təhsil idarəsi bu qurum nə üçün yaranılıb? O sualına bir cavab versinlər ki, bu qrup hansı səbəbdən yaralı?
Bir şey ki, rüşvət baş alıb gedir, o bağçada rüşvətə baxmırlar. Müraciət edirəm, müraciətimə baxmırlar. Yəni hansı səbəbdən mən kimə müraciət eləməliyəm? Siz onda bundan başqa hansı addımlar atacaqsınız? Hansı rəsmi qurumlara müraciət edəcəksiniz? Korrupsiyaya zəng eləyəcəm. Təhsil Nazirliyinə ərzəyə şikayət ərzəsinə yaxınlaşacağam. Yəni mən bilmirəm hara müraciət edeyim ki, mənim bu işimə baxılsın. Çünki bağçaya gedirəm, bağça mənə qapıdan qovur. Təhsil idarəsinə gəlmişəm. Təhsil idarəsi mənə deyir, get bağçadan səbəbini bağça direktorundan soruş ki, nə səbəbi səni uşaqlarımı qeydiyyat, məktəbə, bağçaya gedə-gedə çıxardıblar. Mən hansı quruma müraciət edeyim? Yəni mən onu bilmirəm. Yəni qalmışam, bilmirəm uşağımı özümlə iş yerimə aparası deyiləm. Məndən başqa o uşağa baxan yoxdur. 320 manat əmək haqqı alıram. Onun 300 manatı mənim kiraya pulumdur. 150 manat ataları aliment verir. Sırf o 150 manatla mən yaxşı işə də getməyim, 15 gün oturum evdə. Evimin pulunu kim verəcək? Uşaqlarıma kim baxacaq? 15 gün uşağım mənim təhsil almasın. Yəni bunlar ən əsas da uşaqların təlim tərbiyəsində uşağın gerilik yaranır. Əlbəttə ki, gerilik yaranır. Bir şey ki, öyrənmək, əlifbanı sayılır. Rus sektorunun müəlliməsi uşağın üstün, uşağın yanında gəlir, mənim üstümə hücum çəkirsə, qışqırırsa, uşağım durdu ağlaya-ağlaya ki, anamın üstünə qışqırma. Yəni bu uşağın psixoloji bir müəllimə valideynin üstündə əgər elə qışqır bağır salırsa, deməli o kənarda o uşağı vura da bilər, o uşağı qışqıra da bilər. Yəni o bağçada öz başınalıq baş alıb gedir.